Üçüncü ərzində Şahdağ Milli Parkında 8 zubur bala verib. 3 zubur bu yay doğulub. Və o bu deməkdir ki, parkda zuburların təbii yolla çoxalma prosesi gedir. Bununla belə bu günlərdə milli parka xarici ölkələrdən yeni zuburlar da gətirilib. Burada nəsli kəsilmə üzrə olan daha hansı heyvanlar saxlanılır? Əməkdaşlarımızın reportajı var. Bax, Zubur dedi isə ilk olaraq insanda şaxtalı qanlı ərazilər təsirlatı yaranır və biz bu gün İsmail rayonundaq, İsmail rayonunda Şaxtaq Milli Parkının dölməsində və burada növbəti dəfə Almaniyadan zuburla gətirilib və burdakı şəraitə, burdakı iqlimə adaptasiya olunurlar. Bu dəfə Şaxdağ Milli Parkına 10 zubur gətirilib. Prosesiya isə 2019-cu ildən başlanılıb. Zuburların reintroduksiyası layihəsini AİDİ İctimai Birliyi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyi birgə həyata keçirirlər. Zubur kimi ağır heyvanlar Avropa meşəliyindən Azərbaycana məhz belə qutularda gətirilir. Gördüyünüz kimi bu arada heyvanın çəkisi 230 kq yazılıb. Burada heyvanın uzun yol məsafəsini qət etmək üçün yem tədarüc olunur və təbii ki, növbəti stansiyalarda heyvanlar qidalandırılır. Zuburlar vaxtilə Avrasiyada çox geniş arealda yayılsa da, ötən əsrin əvvəllərində vəhşi təbiətdə nəsli demək olar ki, kəsilib. Qafqaz dağlarında isə sonuncu zubur 1927-ci ildə öldürülüb. Hazırda dünyada mövcud olan zuburların böyük əksəriyyəti zooparklarda artırılıb. Şaxtağ Milli Parkında da zuburlar Almaniya, Belçika zooparklarından gətirilib. Burada 3 ildə 8 zubur doğulub. İndi parkda 41 zubur var. 41 baş zubur var. 41 baş zuburun artıq 14 başı Milli Parkın açıq ərazisinə buraxılmışdır. 17 baş zubur onlar üçün ayrılmış 300 hektar ərazidədir. Noyabr ayının 23-də gətirilmiş zuburlar isə qapalı şəraitdə 10 aylıq müddət nəzərdə tutulmuş vallerlərdə adaptasiya prosesini keçirirlər. Layihənin 2028-ci ilə qədər davam etdirilməsi və zuburların sayının 100 başa çatdırılması nəzərdə tutulur. Bununla yanaşı digər layihələr də icra edilir. Qafqaz marallarının sayı da risk təbiətində olduğu üçün onların da reintroduksiyasına artıq başlanılıb. Şaxda Milli Parkının ərazisində nəse çəkilmiş heyvanların populyasiyasının bərpası ilə yanaşı, mövcud, e, yəni Qafqaz dağlarının ərazisində, Azərbaycan ərazisində yaşayan nadir heyvanların da populyasiyasının gəlişdirilməsi, artırılması istiqamətində işlər davam edir. İlk dəfə olaraq Şaxda Milli Parkının İsmailli bölməsinin ərazisinə Qafqaz maralı, Azərbaycan maralı da gətirilib, 4 baş və gördüyünüz kimi hal-hazırda valyerdə adaptasiya dövrünü keçir. Qafqaz maralı və yaxud da necib maral Azərbaycan Respublikasında e, sayı risk sətidində olan, yəni azalmağa doğru gedən heyvan növləri siyahısına daxildir. Ona görə də Azərbaycan Respublikasının qırmızılı kitabına e, daxil edilmişdir və e, qorunur. Əsasən də böyük Qafqaz dağlarında e, xüsusi həyulun ərazilərində mühafizə edilir. Ölkəmizdə vəhşi təbiətin fauna və flora növlərinin mühafizəsi üçün 893 min hektar sahəni əhatə edən 10 milli park, 11 dövlət təbiət qoruğu və 24 dövlət təbiət yasaqlığı yaradılıb. 2006-cı il dekabrın 8-də yaradılan Şaxdağ Milli Parkı isə Cənubi Qafqazda ən böyük parkdır. 6 rayonda 130508 hektar sahəni əhatə edir. Alisa Mədavov, İbrahim Mustafaev, Əntiqə Fərəcova, AzTV xəbər.